Dünyanın nəqliyyat logistik xəritəsi ən dəyişkəndir. Və demək olar ki, günbəgün, ilbəil onun üzərində çox böyük dəyişikliklər baş verir, çox yeni-yeni xətlər müəyyən edilir və bu ilk növbədə dövlətlərin iqtisadi planları ilə əlaqəli və tənzimlənən bir prosesdir. Və elə bölgələr dünyada var ki, onlar artıq nəqliyyat imkanları baxımından, logistika sistemləri baxımından demək olar ki, subkontinentlərə çevriliblər. Və subqitə olmaq artıq ondan xəbər verir ki, onların çərçivəsində dövlətlər daha münasib, daha əlverişli əlaqələr qurmaqla həm özlərinin bugünün tələbatını təmin edirlər, həm də gələcəklə bağlı o çağırışları düzgün qiymətləndirərək onların da əsnasında demək olar ki, hazır alqoritmləri hazırlayırlar. Və belə olduqda əlbəttə ki, yeni-yeni görüşmələrə, tədbirlərə və nəhayət yüksək səviyyəli samitlərə ehtiyac duyulur. Və biz bu günləri bir daha şahid oluruq ki, bizim bölgəmizdə, Orta Asiyada, Yaxın Şərqdə, Orta Şərqdə çox ümidverici proseslər artıq başlayıb və onlarla bağlı gərək dövlətlərin aparıcı qüvvələri bilavasitə həmahəng çalışsınlar ki, yeni-yeni konfiqurasiyalar yaransın. Və təbii ki, bu baxımdan İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı samiti ki, Daşkənddə bu gün öz işini başa çatdırdı, çox mühüm qərarlar da müşahidə olundu. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Bu günləri bu günümüzün əsas tədbirinə biz daha geniş bir tərzdə diqqət yetirmişik. Bir sonuncu söhbətimizdə də biz məhz dövlət başçılarının görüşü ilə bağlı, onların çıxışları ilə bağlı və keçilmiş üz-üzə görüşlərlə bağlı qəbul olunmuş qərarlara toxunacaq. Və nəhayət bizi ən çox düşündürən də Azərbaycanın bax bu spektrda olan gözləntiləri və imkanları olacaq. Artıq bizim qonaqlarımız söhbətə hazırlar. Milli Məclisin deputatı Ceyhun Məmmədov, Ramil Həsən və iqtisadçı ekspert Samir Heydərov. Mən sizi bir daha salamlayıram, hörmətli qonaqlarımız. Və təşəkkürümü bildirirəm ki, bizim dəvətimizi qəbul etmişsiniz. Və mən istərdim ilk növbədə, əlbəttə ki, bax bu formatın özünün imkanlarına biz toxunaq. Çünki həqiqətən də biz yada salanda ki, bu arealda, bu ölkələrin hamısının birgə əhalisi 500 milyondan artıqdır. Sonra 2 trilyona yaxın ümumi potensial var və nəhayət işlək mexanizmlər üzərində qonşu dövlətlər, bəzi məmləkətlər artıq demək olar ki, çox perspektivli münasibətlərini inkişaf etdirirlər. Təbii ki, burada çox bir münbit şərait formalaşır. Ceyhun müəllim, yəqin ki, ilk növbədə təhlükəsizlikdən danışmaq lazımdır. Çünki biz görürük nə dərəcədə məhz bax bu arealdakı böyük məmləkətlər var. Mən yenə deyirəm ki, əhalinin sayı da çox böyük bir təəssürat doğurur və çox sayılı, belə deyək, həm qaynar nöqtələr var, həm hələ həllini gözləyən münaqişələr var. Çox şükür ki, Azərbaycan bu belə deyək, istiqamətdə öz əsas problemini çox uğurla həll etdi və demək olar ki, biz özümüz ətrafımızda çox ümidverici bir mühit formalaşdırmışıq. Ancaq təhlükəsizlik məsələləri yenə də gündəmdədir. Çünki dövlət başçıları əgər bir araya gəlirlərsə, onlar mütləq şəkildə bu məsələni müzakirə eləyirlər. Bax, bu istiqamətdə gözləntilər nədən ibarətdir və imkanlar necə görünür sizin üçün? Bəli, əslində, Tofiq müəllim, sizin də qeyd etdiyiniz kimi biz bu görüşlərə, bu sammitlərə həm də təhlükəsizlik prizmasından baxmalıyıq. Bugün əslində dünyamız çox gərgin və ağır bir mərhələyə qədəm qoyub. Bugün Ukrayna-Rusiya qarşı durması, bugün yaxın şərqdə gedən proseslər və görünən odur ki, digər bölgələrdə də belə münaqişə ozaqlarının yaranmasında maraqlı olan dövlətlər və təşkilatlar var. Və hazırda biz nəzərə alsaq ki, beynəlxalq təşkilatlar öz missiyalarını yerinə yetirə bilmirlər. Bugün dünya nizamı yenidən qurulur və bugün artıq bu beynəlxalq təşkilatların qəbul etdiyi qətnamələr, sənədlər də artıq kağız parçasından başqa bir mahiyyət daşımır. Yəni, biz bunu öz nümunəmizdə də açıq aydın gördük və belə olduğu halda da hazırda Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan xarici dövlətlərlə, digər dövlətlərlə əməkdaşlıqla yanaşı region dövlətləri ilə
əməkdaşlığını daha da gücləndirir. Yəni, əslində düşünürəm ki, hazırki dönəmdə bizim qarşımızda duran ən mühüm vəzifələrdən biri regional əməkdaşlığın gücləndirilməsidir. Yəni, yeni münaqişələrdən, yeni təhlükəsizlik üçün yaranmış təhdidlərdən xilas yollarından biri regional əməkdaşlıqdır və biz bunu açıq aydın görürük. Həm Türk Dövlətləri Təşkilatı çərçivəsində, həm İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində Azərbaycan həm qurumlar vasitəsilə, həm də bu dövlətlər vasitəsilə çox sıx əməkdaşlıq edir. Dəfələrlə Cənab Prezident Orta Asiyaya səfərlər etdi. Türkiyə ilə bizim münasibətlərimiz, Pakistan ilə münasibətlərimiz və burada olan dövlətlərlə Azərbaycanın çox sıx münasibətləri var, əlaqələri var. Bizim İranla biraz münasibətlərimizdə gərginlik vardı. Onu da Azərbaycandan qaynaqlanan bir məsələ deyil. Artıq biz o məsələni də həll etmişik və bugün hesab edirəm, Cənab Prezidentlə İranın Prezidentinin görüşü də çox diqqət çəkən idi və burada da yenə bir çox məsələlər həm təhlükəsizliklə bağlı, həm gələcəklə bağlı müzakirə olundu. Və bugün biz artıq bütün dövlətlərlə, yəni bizə qonşu olan dövlətlərlə, eyni zamanda eyni tarixə, mədəniyyətə malik ölkələrlə əlaqələrimizi, təməslarımızı gücləndiririk. Yəni, açığı bu proseslər, yəni biz biraz bundan əvvəl də sizinlə söhbət elədik. Yəni, bu gərginlik ocaqlarının, münaqişə ocaqlarının bizim bölgəmizdə yaranmasında maraqlı olan dövlətlər və təşkilatlardır. Yəni, onlar Azərbaycanla onun qonşuları arasında münasibətlərin gərginləşməsi üçün davamlı olaraq müxtəlif addımları atırlar. Çalışırlar. Və Azərbaycana da zaman-zaman müxtəlif təklifləri veriblər. İndi Ermənistanla bizim münasibətimiz aydındır, amma söhbət digər dövlətlərdən də gedir. Cəmi, mən üzr istəyirəm. Yəni, onların bu istiqamətdə atdıqları addımlar, o mənfur addımlar ki, onlar ilk növbədə onların vasitəsilə çalışırlar ki, iqtisadi imkanlarımızı bizim məhdudlaşdırsınlar. Yəni, bizim başqa dövlətlərlə əlaqələrimiz zəifləsin, asılı vəziyyətdə qalsın. Çünki onların özlərinin bu bölgələrlə planları var, tranzit marşrutlarını diqqətdə saxlayırlar. Yəni, bax, yəqin ki, əsas məsələlərdən biri odur, onların, belə deyək, istəklərinin arxasında duran əsas nüvə. Bu bir mənalıdır. Baxın, əgər biz bu prizmadan da məsələyə yanaşsaq, G20-nin sammitində xatırlayırsınızsə, belə bir məsələ ortaya atıldı ki... Dəhlizlə bağlı. Bəli. Yəni, Hindistandan başlayaraq da Avropaya qədər. Səudiyyə Arabistanı, Avropa. Bəli. Burada əslində həm də dəhlizlərin savaşı gedir. Yəni, həm də burada bugün Qərbin bir çox ölkələri Çinin güclənməsindən, Çinin bölgəyə təsirindən, Çinin bölgə dövlətləri ilə əlaqəsindən narahatdırlar və burada da əslində Azərbaycanın nəqliyyat imkanlarını genişləndirməsi, hansı ki bu görüşdə də Cənab Prezident bu məsələləri xüsusi vurguladı. Çünki bizim əsas hədəf və məqsədlərimizdən biri Azərbaycanın nəqliyyat daşıma imkanlarını daha da genişləndirməkdir. Cəhəməlim, çox üzr istəyirəm artıq dərəcədə Prezidentimizin çıxışından bir fraqment var. Gəl, sizin elə toxunduğunuz kontekstlə əlaqəlidir. Gəlin, dinləyək, sonra siz sözünüzü davam etdirərsiniz. Oldu. Azərbaycanın nəqliyyat və logistika infrastrukturu EKO-nun üst dövlətləri üçün açıqdır. Son illərdə Azərbaycan özünün nəqliyyat infrastrukturuna milyardlarla ABŞ dolları həcmində sərmayə qoyub və Avrasiyanın şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizləri üzərində yerləşən nəqliyyat və logistika mərkəzlərindən birinə çevrilib. Hər iki dəhlizin Azərbaycandan keçən hissələri tam hazırdır. Biz hazırda bu dəhlizlər boyu dəmir yolu xətlərinin yükaşırma qabiliyyətinin genişləndirilməsi üzərində işləyirik. Son 20 il ərzində Azərbaycan iqtisadiyyatına 310 milyard ABŞ dolları həcmində sərmayə qoyulub və bunun 200 milyard dolları qeyri-neft sektorunun payına düşür. Bu ölkəmizdə olan münbit sərmayə iqliminin nəticəsidir. Bəli, buyurun, Şeyh müəllim. Bəli, yəni söhbət ondan gedir ki, bugün Azərbaycan
bugünə hesablanmış addımları yox, eyni zamanda gələcək hesablanmış addımları atır. Yəni bugün biz bu addımları atırıq, müxtəlif layihələri həyata keçiririk. Bununla bağlı əslində cənab prezidentin özünə məxsus bir vizyonu, baxışı var, planları var. Və biz yəni xatırlayırsınızsa bir müddət bundan əvvəl İranla da bu demək Zəngilandan, Ağbənddən o istiqamətdə bir körpünün salınmasında bəli atışlar başlaması əslində də o çox uzaq görən bir addım idi. Yəni o mənada ki, bilirsiniz ki, Ermənistanın da İranla çox sıx əməkdaşlığı var. Biz yeni bir format yaradaraq təklif edirik ki, siz bu yükləri buradan da daşıya bilərsiniz. Bəli. Və eyni zamanda bir kəmər, bir yol, Orta Asiyadan yüklər. Şimal cənubun da bir hissəsi olur, komponenti olur. Əlbəttə ki, yəni bu yaxınlarda yolun açılması, yəni o istiqamətdə İrandan yüklərin Rusiyaya daşınması, Avropaya daşınması. Ümumiyyətlə, son illər yol infrastrukturunun Azərbaycanda ən yüksək səviyyədə qurulması, Ələt limanında görülən işlərdir, dəmir yolu xətləridir, yəni nəqliyyat infrastrukturdur və bütün bunlar həm bizə iqtisadi baxımdan yeni imkanlar yaradacaq, həm eyni zamanda bizim, mən hesab edirəm, bu təhlükəsizliklə bağlı addımlarımıza da öz tövbəsini verəcək. Çünki nəqliyyat dəhlizi, nəqliyyat dəhlizləri həmişə dövlətlərin o rolunda, dövlətlərin inkişafında özünü açıq şəkildə göstərir. Və bugün söhbət ondan gedir ki, biz artıq Orta Asiyadan yüklərin Azərbaycan vasitəsilə keçirməsini təmin edirik. Eyni zamanda mən düşünürəm ki, Çinin və digər dövlətlərin, yəni bugün İranın da bu prosesə və bizim bugün hədəf Zəngəzur dəhlizinin açılmasıdır. Və bu Zəngəzur dəhlizinin açılması ilə də Azərbaycan öz imkanlarını daha da genişləndirmiş olacaq. Yəni, bizim gördüyümüz işlər və həyata keçirdiyimiz proqramlar bir növ inteqrasiyada tam hazırlıq olmağımıza işarə edir və biz göstəririk ki, bəli, istənilən istiqamətdə, hətta reverse istiqamətlərində də belə biz hazırlıq və gərək bizim tərəfdaşlarımız, qonşularımız da bizim kimi belə bir dinamik vəziyyətdə olsunlar. Ramil müəllim, bu yaxınlarda elə Astanada Türk Dövlətlərinin Təşkilatının zirvə görüşündə də bu mövzulara qismən toxunulmuşdu və orada da bizim prezidentimiz, bizim hazırlığımız barədə danışdı və s. Və biz indi görürük ki, qəbul olunan qərarlar bu formatlar səviyyəsində, onlar tam icra olunsa, həqiqətən də çox böyük üstünlüklər, çox böyük əlverişli vəziyyətlər də təmin ediləcək. Məsəl üçün, orada təsadüfdən deyil ki, Türkiyənin prezidenti Rəcəb Tayyip Erdoğan deyir ki, bəs ticarət sazişi işə düşməlidir. Onun demək olar ki, layihəsi var, amma hələ ki, onun qüvvəsini biz görmürük. Türk Dövlətləri Təşkilatı arasında? Xeyr, məhz elə... İqtisadi Əməkdaşlıq Təşkilatı. Bəli, Eko Təşkilatı. Çünki elə bir saziş üzərində, eyni zamanda Türk Dövlətləri Təşkilatı onun da bəli, elə bir misiyası var. İş gedir və ümumiyyətlə, Astananın bu il 2023-cü il, 2024-cü il üzrə istəyirəm finans mərkəzi olması, daha sonraki il isə Türkiyənin İstanbulun finans mərkəzi olması ilə bağlı siyasi razılıq Astana bəyannaməsini qoyulub Türk Dövlətləri Təşkilatı içərisində. Bu, çox vacib bir faktordur və bu da eyni zamanda Türk Dövlətləri Təşkilatını siyasi, iqtisadi, enerji və digər istiqamətdə çoxtərəfli əlaqələrinin konkret nəticələr hasil etdiyini də ortaya qoyur və heç də təsadüfü deyil ki, İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı zirvə toplantısına fikir versək, bizim üçün vacib olan bir faktoru görə bilirik. İqtisadi Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin bir neçəsi eyni zamanda Türk Dövlətləri Təşkilatının həm qurucuları, həm tam hüquqlu üzvüdür. Bunlar Türkmənistan, Özbəkistan, Türkiyə və Azərbaycandır. Və sadəcə Qazaxıstan orada iştirak etmir, bilirsiniz, və Qırğızstan yoxdur. Bu baxımdan baxdığımız zaman İqtisadi Əməkdaşlıq Təşkilatı içərisində siz az öncə vurguladınız, Tofiq müəllim, çox maraqlı bir faktı vurguladınız əslində qalsa. 500 milyon insan yaşayır İqtisadi Əməkdaşlıq Təşkilatını üzv olan ölkələrin ərazisində. Bu ciddi bir rəqəmdir və planetin 8 milyard olduğunu nəzər alsaq, bunun yarım milyardı bu ərazilərə düşür. Və təxminən 1 milyard 650 milyon dollar civarında bir dövriyyəsi var, illik dövriyyəsi, ticarət dövriyyəsi. Ümumi olaraq bunların ümumi həcmini demək istəyirəm. Amma burada bir maraqlı fakt var. Maraqlı fakt onu cənab Rəcəb Tayyip Erdoğan çıxışında vurguladı.
İqtisadi Əməkdaş Təşkilatının çıxışında ki, bu boyda böyük potensiala sahib olmağımıza baxmayaraq, sizin dediğiniz nöqtəyə getiririm. Ölkələr arasındakı ticaret, illik ticaret həcmi sadəcə 85 milyard dollardır. Və bu yetərincə bizim üçün negatif bir amildir. Əlbət. Bunu Türkiyə Prezidenti vurğuladı. Və cənab Prezidentimizin təmiz enerji mərkəzinə ev sahibliyi ilə bağlı İqtisadi Əməkdaşlıq Təşkilatının artıq ortaq razılığına gəldiyini ifadə etdiyi fikir, o cümlədən eyni zamanda İqtisadi Əməkdaşlıq Təşkilatının oktyabr ayında Nazirlər Şurasının iclasının Şuşada kesilməsi ilə bağlı vermiş olduğu məlumat və burada vacib bir faktorlardan biri də bugün İqtisadi Əməkdaşlıq Təşkilatının Özbəkistanda paytaxt Daşkənddə toplanarkən əsas moddollarından biri də təmiz enerji və eyni zamanda bərpa olunan enerji üzərində qurulmuşdu və şübhəsiz ki, Azərbaycan bu istiqamətdə ciddi addımlar atmaqdadır. Həm külək enerjisindən, yəni Xəzər dənizində qurulmuş olan bütün o vasitələr vasitəsindən külək enerjisi və hidrogen enerjisinin ixracatçısına çevrilməklə bağlı yaxın gələcəkdə Azərbaycanın iddialı olduğunu da ölkə rəhbərimiz öz fikirlərində ifadə etməklə İqtisadi Əməkdaşlıq Təşkilatının gerçək nöqtədə baxdığımızda nə dərəcədə vacib bir faktora çevrildiyini də ortaya qoymaqdadır. Ramil müəllim, üzr istəyirəm, siz artıq prezidentimizin belə deyək, o fraqmentlə bağlı münasibətinin anonsunu verdiniz. Gəlin, gəlin dinləyək, sonra siz fikrinizi davam etdirərsiniz. Böyük məmnuniyyətlə, böyük məmnuniyyətlə. Biz bərpa olunan enerji sektorunun inkişafına xüsusi diqqət yetiririk. Azərbaycanın bərpa olunan enerji potensialı quruda 37 gigavat külək və günəş enerjisi, Xəzər dənizinin ölkəmizə məxsus sektorunda isə 157 gigavat külək enerjisi təşkil edir. Azərbaycan yaxın gələcəkdə yaşıl və hidrogen enerjisinin ixracatçısına çevriləcək. Dünyanın aparıcı yaşıl enerji şirkətləri olan xarici investorlarla imzaladığımız sazişlərə və anlaşma memorandumlarına əsasən, qarşıdakı illərdə Azərbaycanda istehsal ediləcək bərpa olunan enerji 10 gigavata çatmalıdır. Bu ilin oktyabr ayında Azərbaycanda Masdar şirkəti tərəfindən inşa edilmiş 230 megavat gücündə Qaradağ Günəş Elektrik Stansiyasının açılışı olub. Bu, Xəzər dənizi və Qafqaz regionunda ən böyük günəş elektrik stansiyasıdır. Azad olunmuş Qarabağda və Şərqi Zəngəzurda 2021-23-cü illər ərzində 170 megavat gücündə hidroelektrik stansiyalar istifadəyə verilib. 2024-cü ilin sonuna qədər bu rəqəm 270 megavata çatacaq. Bir neçə ildən sonra erməni işğalından azad edilmiş ərazilərdə hidroelektrik stansiyaların ümumi gücü 500 megavat təşkil edəcək. Ramil müəllim, buyurun, siz elə çox maraqlı məqamda dayandınız. Bəli, bəli, və cənab prezidentin də çıxışına baxdığımız zaman bir daha şahid oluruq ki, İqtisadi Əməkdaşlıq Təşkilatına göstərilən maraq bizim ölkəmiz tərəfindən nə dərəcədə ciddi şəkildə qəbul edilməkdədir. Və burada bir neçə nüansı da qeyd edeyim. Bunlar da eyni zamanda Azərbaycan-İran, Türkiyə-İran, eyni zamanda Pakistan-İran və Pakistan-Azərbaycan-Türkiyə münasibətlərinin də bu fonda nə dərəcədə əhəmiyyətli olduğudur. Keçirilən ikili görüşlərə fikir verək. İqtisadi Əməkdaşlıq Təşkilatı nəzdində ikili görüşlərə. Cənab Prezident Pakistanın keçid hökumətinin başnaziri ilə görüşdü. Hal-hazırda biz ekrandan da görürük. Bəli. Cənab Prezident İran Prezidenti Seyid Rəisi ilə görüşdü. Və Cənab Prezident Şefkat Mirzayev ilə görüşdü. Yəni, üç rəsmi görüş var. Türkiyə Prezidenti ilə biz qardaş ölkə, onsuz da hər dəfə onların arasında özləri də dediyi kimi qardaş münasibət çox rahat şəkildə görüşürlər. Və bu baxımdan da bir şey də qeyd edək ki, Türkiyə Prezidenti də İran Prezidenti ilə ikili görüş keçirdi. Və bütün bunlar nəyə dəlalət edir? Bütün bunlar dəlalət edir ki, bölgədə iqtisadi sabitliyin, enerji və digər bugün üzərində getmiş olan potensialların istifadə olunması üçün, real nəticə verə bilməsi üçün bölgəyə nə lazımdır? Siyasi sabitlik və təhlükəsizlik baxımından sabitlik lazımdır.
və siyasi və təhlükəsizlik baxımından sabitliyin qarşısında duran ən böyük maniyə də bugünə qədər Ermənistan və Azərbaycan arasında olan mövcud münaqişə idir ki, bu, bölgədəki müharibə vəziyyətini daha da şiddətləndirən ünsürlərdən biri kimi qəbul olunur. Amma bugün artıq Azərbaycan dövlət başçısı İqtisadi Əməkdaşlıq Təşkilatına boz əraziləri olmayan, suveren hüquqlarını tamamen bərpa etmiş olduğu və özünün də ölkə rəhbərimizin qeyd etdiyi kimi bölgəmizin hər ərazisində dalgalanan Azərbaycan bayrağının sahib olduğu bir ölkənin prezidenti kimi getdiyi üçün biz artıq siyasi və təhlükəsizlik baxımından stabilliyin bölgədə bərqərar olduğunu qeyd edə bilərik. Sadəcə olaraq bunu nə dərəcədə və necə etmək lazımdır ki, daimi olsun, dayanıqlı olsun və bu dayanıqla nəticəsində də bugün müzakirələr aparılan və cənab prezidentimizin İran prezidenti ilə görüşdə qeyd etdiyi kimi şimal-cənub nəqliyyat dəhlizi, eyni zamanda buradakı demək Araz çayının cənub sahilindən həyata keçiriləcək nəqliyyat koridoru, nəqliyyat yolu, avtomobil yolu və dəmir yolu, Ağbənd üzərindən keçəcək körpü bunu və Astara üzərindən həyata keçiriləcək layihələr və bu layihələrin əminəm ki, həmkarımız, dəyərli dostumuz bundan bağlı da geniş spektrdə məlumat verəcək. Bütün bunların bölgədə nə dərəcədə yüklərin daşınması, enerji təhlükəsizliyi və ümumiyyətlə stabillik baxımından və eyni zamanda qərb və şərq arasında mövcud olan ticarət həcmi və dövriyyəsi ilə bağlı İqtisadi Əməkdaşlıq Təşkilatının üzv olan ölkələrin də iddialı olduğunu ortaya qoymaqdadır. Nəzər alsaq ki, az öncə qeyd etdiyim kimi, bu ölkələrin əksəriyyəti eyni zamanda Türk Dövlətləri Təşkilatında qurucularıdır. Bu prosesdə yaxın gələcəkdə ki, 10-cu Türk Dövlətləri Təşkilatının zirvəsində mən bunu heç də təsadüf olaraq görmürəm ki, Türk Dövlətləri Təşkilatına vaxtilə baş katib yetmiş bir şəxs kimi prosesin içində olduğum üçün deyirəm. İlk dəfə idi ki, biz Türk Dövlətləri Təşkilatı olaraq bir beynəlxalq təşkilata müşahidəçi statusu verdik. Bu da İqtisadi Əməkdaşlıq Təşkilatıdır. Niyə? Çünki Türk Dövlətləri Təşkilatına bugünə qədər müşahidəçi olmaq üçün müraciət edən ölkələrlə bərabər beynəlxalq təşkilatların sayı da çoxdur. Çox. Amma dövlət başçılarımız siyasi iradələrini ortaya qoyaraq bugün onların içərisində sadəcə hələ ki birini seçmələri, bölgədə İqtisadi Əməkdaşlıq Təşkilatına göstərilən ehtimadı da ortaya qoymaqdadır. Diqqət və ehtimad ortaya qoymaqdadır. Bu baxımdan əminəm ki, biz gələcəkdə cənab prezidentin vurguladığı kimi yaşıl enerji, hidroenerji və günəş enerjisindən bağlı iri miqyaslı layihələrimizi həyata keçirməklə bərabər təmiz enerji mərkəzinin Azərbaycanda fəaliyyət göstərməsinin də canlı şahidi olacağıq və cənab Ərdoğanın da qeyd etdiyi kimi ki, arzusunu ifadə etdi ki, ilk hədəfimiz ondan ibarət olmalıdır ki, ticarət dövriyyəmiz ən azı 85 milyarddan 100 milyarda qalxsın. Bu 100 milyarda qalxa bilməsi üçün bütün ölkələr əllərini daşın altına qoymalıdırlar və burada Azərbaycan və İran arasında son dövrdə yaxşılığa doğru gedən münasibətlər siz çox doğru vurguladınız ki, bizdən qaynaqlanmırdı münasibətlərin gərginləşməsi və bugün bu münasibətlərin yaxşılaşdırılması istiqamətində ciddi addımlar atılmaqdadır və cənab prezident də bunu öz fikrində başqaları münasibətlərin korlanmasını çox istəyirlər, amma buna nail ola bilmədilər deməsi də ölkə rəhbərimizin bölgədə və xüsusilə də qonşuları ilə sıx və səmimi münasibətlər içərisində olmasının, tərəfdarı olmasının açıq və aydın mesajıdır. Yetər ki, qonşu ölkələr də Azərbaycanın xoş niyyətlərini, xoş niyyətli mesajını qarşılıqlı qəbul etsinlər və bu bölgədə sülhün, əmin-amanlığın, firavanlığın, qarşılıqlı şəkildə inamın və ehtimadın, şübhəsiz 20 miqyaslı söhbətin etmiş olduğumuz bu layihələrin həyata keçməsinə müthiş şəkildə töhfələr verəcəkdir. Yəni, sağ olsun. Və əlbəttə ki, ilk növbədə dövlət başçıları kommunikasiyaların işlək vəziyyətdə olmasını çox vacib sayırlar. Çünki bu təsadüfdən deyil, iqtisadi zəmində bütün tranzit xətləri, kommunikasiyalar, ümumiyyətlə logistik sistemi sanki qan damar sistemi kimi fəaliyyət göstərir və o gərək daim hərəkətdə olsun və heç bir dalanlar dinamizm yaranmasın. Əlbəttə, bəli. Yəni, demək olar ki, belə spesifik tərzdə yaşıl ışıq bütün istiqamətlərə yanmalıdır. Bəli. Sarı müəllim, istərdim ki, bu məsələyə siz də münasibət bildirəsiniz. Niyə? Çünki daşımaların kütləsi getdikcə artır. Digər tərəfdən biz böyük həcmləri hələ də gözləyirik. Və belə olduqda, əlbəttə gərək, hər ölkə ilk növbədə milli zəmində öz üzərinə düşən məsuliyyəti dərk edib işlərini görsün, vaxtı-vaxtında bu haqda tərəfdaşları da məlumatlandırsın və digər tərəfdən də ümumi koordinasiya prosesləri də yüksək səviyyədə olsun. Bax, məsəl üçün, multimodal daşımalarının böyük bir həcmi gözlənilir. Bax, hazırlığımız nə dərəcədədir? Yəni, mən bu eko təşkilatını nəzərdə tuturam ilk növbədə.
Təşəkkür edirəm Tofiq müəllim sualınıza görə. Tamamilə doğru buyurdunuz. Ümumiyyətlə, İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində əməkdaşlığın dərinləşməsi, orta dəhlizin də, orta dəhliz vasitəsilə yükdaşımaların həcmini də artıracaqdır. Cənab Prezident İqtisadi Əməkdaşlıq Təşkilatının sammitində qeyd etmişdi ki, İqtisadi Əməkdaşlıq Təşkilatının üzvlərinə orta dəhliz açıqdır və onlar Azərbaycanın logistik imkanlarından istifadə edə bilərlər. Təbii ki, burada hökumətimiz tərəfindən logistik imkanların artırılması istiqamətində işlər görülür. Bakı Beynəlxalq dəniz limanının, eyni zamanda dəmir yollarının təmiri istiqamətində çox böyük işlər görülür ki, bu işlər təbii ki, yük daşımalarının, yük aşırmalarının həcmini kəskin surətdə artıracaqdır. Orta dəhliz ümumiyyətlə Azərbaycandan keçməklə Avropaya Çindən gələn yüklərin qısa bir müddətdə çatmasını təmin edəcəkdir. Ətraf ölkələr də orta dəhlizə qoşulmaqla bu qeyd olduğu kimi imkanlardan istifadə edəcəklər. Samim, gəlin belə eləyək, biz monitorda xəritəni canlandıraq, siz də yaxınlaşıb orada o əsas məqamları bizə nümayiş etdirə bilərsiniz. Ümumiyyətlə, ilk öncə onu qeyd edim ki, orta dəhlizdən danışarkən biz tarixə nəzər yetirməliyik. 2001-11 sentyabr hadisəsindən sonra Amerika Birləşmiş Ştatları Əfqanistana və Mərkəzi Asiyaya qoşun çıxartdı və bu orta dəhlizin reallaşmasını 20 il təxirə saldı. Hal-hazırda çox, belə deyək ki, əlverişli bir mümbit şərait yaranmışdır. Çünki artıq Birləşmiş Ştatlarının qoşunları Əfqanistandan çıxmışdır. Mərkəzi Asiyadan Türk dövlətlərində yoxdur və Çin-Avropa arasındakı ticarət əlaqələri dinamikası Amerika-Çin arasındakı ticarət əlaqələrini ildən ilə üstələyir. Artıq 2022-ci ilin Çin-Avropa Birliyi ticarət əlaqələrinə biz diqqət yetirdikdə görürük ki, bu ticarət həcmi 1 trilyon dollara yaxındır. Yəni orada artım əsasən dəniz daşımaları hesabına baş verirdi? Ümumiyyətlə, biz burada baxdıqda şimal marşrutu var Rusiya üzərindən. Var idi, bu 7000 kilometrdir. Orta dəhliz şimal marşrutundan 2000 kilometr qısadır və yük daşımalarında da 2 dəfə tez mənzil başına çata bilər. Amma okean vasitəsilə bu məsafə 10000 kilometrdir və yüklərin Avropaya çatdırılması üçün 40-60 gün tələb olunur. Amma dəyər baxımından desən, dəniz daşımaları daha əlverişli sayılır. Dəniz daşımaları burada həm də geopolitik məsələlər var. Çünki boğazlardan keçərkən burada biz NATO-nun boğazlara nəzarət etdiyinin şahidi oluruq və Amerika Birləşmiş Ştatları dolayısıyla Çinin iqtisadi genişlənməsinə də nəzarət etmiş olur. Amma nəzərə alsaq ki, Rusiya və Avropa Birliyi arasında konflikt var və Avropa Birliyi Rusiya qarşı sanksiya tətbiq etmişdir. Eyni zamanda İran və Qərb arasında da konflikt vardır. Onlar İrana da sanksiya tətbiq etmişlər. Ən aktual marşrut məhz Azərbaycandan keçməklə marşrutun reallaşmasıdır. Azərbaycan sanki bir özəyə çevrilir. Azərbaycan burada açar ölkədir. Və Azərbaycandan keçməklə, dediyim kimi, yüklər Avropaya qısa bir müddətdə 15 günə çata bilər və bu da bildiyiniz kimi iqtisadi olaraq çox səmərəlidir. Ölkələr arasında böyük iqtisadi rəqabət vardır. Çin-Avropa Birliyinin istehsal etdiyi məhsulların eynisini istehsal edir və ildən ilə həmin məhsulların keyfiyyətini Avropa Birliyi məhsullarına yaxınlaşdırır. Burada daşımalara çəkilən xərclərin azalması Çinin məhsullarının rəqabət qabiliyyətini artırır. Və bu da Çinin yaxın illərdə ümumdaxili məhsul sıralamasında Amerika Birləşmiş Ştatlarını geridə qoyması ilə nəticələnə bilər. Bu baxımdan qərb ölkələri bu marşrutun xüsusilə ABŞ reallaşmasını o qədər də isti yanaşmır. Amma biz nəzərə alsaq ki, Əfqanistan bu marşurda yaxın bir ərazidə yerləşir. Çünki Amerika Birləşmiş Ştatları rəqəmsal məhsulların istehsalı üçün lazım olan nadir tapılan metalları, qələvləri
faydalı qazıntıları onlar Çin, Afganistan'da yerleşmeyi onu Çin'den ithal edir. Ama indi Afganistan meselesi gəlir. Çin ve Amerika Birleşmiş Ştatların arasında ticaret sazişi vardır ki, o Çin həmin məhsullara çox böyük ixraz rüsumu qoya bilməz. Amma son zamanlar Çin həmin o ixraz rüsumunu artırmışdı və Amerika Birleşmiş Ştatları Dünya Arbitraj Məhkəməsinə Çin'i vermişdi və həmin məhkəmədə Çin'e qalib gəldi. Amma Amerika Birleşmiş Ştatları bununla kifayətlənmir. O Çin'dən ithal etdiyi həmin o nadir tapılan metalları diversifikasiya etmək üçün Afganistan'dan onları ithal edə bilər. Amma təbii ki, Afganistan infrastrukturu, investisiyası həyata ona imkan vermir elə. Hələ ki imkan vermir. O baxımdan, əgər Afganistan orta dəhlizə qoşularsa, burada İqtisadi Əməkdaşlıq Təşkilatı platformasının əhəmiyyəti ondan ibarətdir ki, bizim cənab prezident İqtisadi Əməkdaşlıq Təşkilatında iştirak etməklə, həmçinin həmin ölkələrlə imkan tapır iqtisadi münasibətlərin dərinləşməsində Tacikistan prezidenti ilə indi Afganistan rəhbərliyinin orada iştirakı mümkündürsə onunla da imkan olur. Yəni, bu baxımdan Azərbaycan təkcə orta dəhlizdə Türk dövlətləri təşkilatında açar ölkə olmaqla yanaşı, eyni zamanda İqtisadi Əməkdaşlıq Təşkilatı daha böyük arealda nəzər yetirsək, Pakistanın və Afganistanın da bura qoşulacağını biz deyə bilərik. Çünki İqtisadi Əməkdaşlıq Təşkilatının bir çox zirvə sammitləri olmuşdur. Bu, ümumiyyətlə, region ölkələri üçün çox faydalı bir təşkilatdır. 2000-ci ildə Ulu Öndər tərəfindən İpək yolunun bərpası ilə bağlı təklif də məhz İqtisadi Əməkdaşlıq Təşkilatının Tehran sammitində verilmişdir. Pakistana təbii qazın çəkilməsi ilə bağlı, Türkmənistandan qazın çəkilməsi ilə bağlı da İqtisadi Əməkdaşlıq Təşkilatının zirvə toplantısında bu həyata keçirilmişdir. Ümumiyyətlə, bu region ölkələri üçün çox faydalı, çox konstruktiv bir platformadır ki, bu platforma regiona məndən öncə də həmkarlarımın qeyd etdiyi kimi sülh, sabitlik və təhlükəsizlik gətirir və bu ölkələr arasında iqtisadi əməkdaşlıq daha da dərinləşir. Eyni zamanda onu biz qeyd edə bilərik ki, Azərbaycan orta dəhliz çərçivəsində eyni zamanda qeyri-neft sektorunun da genişlənməsinə nail ola bilər. Cənab prezidentin də samitdə qeyd etdiyi kimi 300 milyard dollarlıq investisiya, yəni 200 milyard dolları məhz qeyri-neft sektoruna yatırılmışdır ki, Çindən gələn məhsullar Azərbaycanda ikinci dəfə re-eksport olunmaqla, təkrar ixrac olunmaqla, bu da Azərbaycanda yeni iş yerlərinin yaranmasına, əmək vərdişlərinin, məşğulluq səviyyəsinin artması ilə nəticələnir. Yəni, iqtisadi canlanma baş verir. İqtisadi canlanma baş verə bilər və məşğulluq səviyyəsinin artması ilə yekunlaşır. Yetər ki, öncədən, məndən öncədən natiqlərin qeyd etdiyi kimi bölgədə sülh olsun və cənab prezidentin, İran prezidenti İbrahim rəisi ilə bugün fotosu da doğrudan da çox möhtəşəm idi ki, yəni iki qonşu ölkənin, müsəlman ölkənin digər qeyd etdiyiniz kimi uzaq ölkələrin regionda müharibənin qızışdırılmasına rəğmən qonşu ölkələrin sülh çağırış etmələri və sülhpərvər yaşamalarını göstərmələri doğrudan da iqtisadiyyatın inkişafı üçün mühüm, mümbit şərait yaradır. Yalnız və yalnız regionda sülh şəraitində iqtisadiyyat inkişaf edə bilər. Nəzərə almaq lazımdır ki, bölgə təbii qaz ehtiyatlarının 33%-dən malikdir. Təbii qaz ehtiyatlarına görə ikinci yerdə olan İran, təbii qaz ehtiyatlarına görə 5-ci yerdə olan Türkmənistan İqtisadi Əməkdaşlıq Təşkilatının üzvləridir və bu ölkələrin Avropa bazarlarına çıxışı məhz Azərbaycan üzərindən olacaq. Və bu orta dəhliz həm şimal marşrutundan, həm okyan vasitəsilə olan marşrutdan dəfələrlə qısa və son əmtə və xidmətlərin Avropa bazarına çatdırılması üçün iqtisadi səmərəli olduğuna görə burada təbii ki, Azərbaycan strateji qiyməti də fövqəladə səviyyədə artır və bu baxımdan bizim büdcəmiz üçün də əlavə bir tranzit ölkə kimi gəlir mənbəyə açılır ki, bu da təbii ki, Azərbaycanın iqtisadi artımını daha da artıracaqdır. Bəli, bəli. Siz bayaqları vurguladınız ki, 2001-ci ildə 11 sentyabr hadisələri, bəli, onlar baş verdi və proseslərin, belə deyək, əsas mərkəzi kimi qərb dairələri üçün bizim bölgələr hədəfə alındı. Bəli. O dövrdə də sərbəst formada işləyən, fəaliyyət göstərən beyin mərkəzləri deyirdilər ki,
Avrasiyanın məhz bax bu bölgəsi Çindən başlayaraq, Cənub dəhlizi deyilən bütün bu areal o gərginlik ocağına çevriləcək. Yəni faktiki olaraq biz onun şartlarını gördük. Nədə gördük? Faktiki olaraq o teröristləri Amerika'ya göndərən ölkə qaldı kənarda, amma Amerika onların izini axtarırdı Əfqanistanda, Pakistanda və Mərkəzi Asiya ölkələrində. Mərkəzi Asiya ölkələrində. Və bu təzahürdən meydana gələn bir sensasiya deyildi. Yəni onun arxasında çox ciddi hesablamalar dururdu. Tofiq müəllim, siz çox doğru buyurdunuz. Yəqin ki, çox yaxşı bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının keçmiş təhlükəsizlik üzrə müşaviri Bzezinski'nin o məşhur kitabında da deyir ki, dünya mərkəzinə kim? Bəli, şahmat taxtası. Kitabında Avrasiya Heartland deyirlər. Heartland. Kim ora nəzarət edirsə, dünyaya nəzarət ondadır. Bəli, mərkəzi Asiya kim nəzarət edirsə, belə deyək, və Əfqanistan, Pakistan buranın dünyanın mərkəzi kimi qeyd edirdi və o dünyaya nəzarət etmiş olur. İndi də aydın olur ki, çünki Amerika Birləşmiş Ştatları iqtisadi rəqiblərinin iqtisadi artımına nəzarət etmək istəyir. Həmi Cəbəl-ül-Tariq boğazında onun Böyük Britaniyanın silahlı qüvvələri durur. Həm də gördüyünüz o Süveyş kanalı o nəzarətində də Bab-el-Mənd boğazında NATO-nun qoşunların dislokasiya yeridir. Yəni, onlar nəzarət edirlər. Amma bu isə Türk coğrafiyasıdır, orta dəhliz. Bu, həm Türk dövlətlərinin inkişafına gətirib çıxardacaq, eyni zamanda da sülh gətirəcək. Ramil müəllim də bu haqda danışdı. Bayaqların, yəni, burada bir-iki format hamısı bir-birini gərək dəstəkləsinlər. Tamamlasın. Yəni, Türk dövlətlərinin birliyi, təşkilatı, o cümlədən bu EKO təşkilatı və təbii, əgər hədəflər eynidirsə, onda gərək bu formatlar arasında həm də möhkəm bir bağlılıq olsun ki, onlar bir-birini hiss etsinlər və qarşılıqlı koordinasiya şəklində fəaliyyətlərini davam etirsin. Təşəkkür edirəm, təşəkkür edirəm və təbii ki, bu günləri həm də 2025-ə strateji baxış sənədi də artıq demək olar ki, tərtib olunub və Cəhim əlim, bax, bu sənəd nə vəd edir bu təşkilatda təmsil olunan ölkələrə və təbii ki, bu ölkələr həm də digər ətraflarla da gərək əlaqədə olsunlar. Yəni, biz mütəşəkkil formada işlərimizi bir-birimizlə razılaşdırıb, davam etdirdikdə, həm də dünya birliyinə inteqrasiya olunur. Yəni, inteqrasiya imkanlarımız da diversifikasiya olunur. Bax, nə, hansı potensialı biz əldə edə biləcəyik bu strateji baxış nəticəsində? Çünki söhbət 2025-dən gedir. Bu, bir o qədər də bizdən uzaq məqam deyil. Burada biz Elə bir az bundan əvvəl də xəritə üzərində bu müzakirə apararkən, yəni bugün məsələn mahiyyət ondadır ki, region dövlətləri, xüsusilə də Çinin biz sürətlə inkişaf etdiyini şahidik, ümumiyyətlə bu bölgə ətrafında. Və bugün əslində Çinin bu qədər sürətli inkişafı nə Amerika, nə də Qərb tərəfindən bir o qədər də qəbul edilmir və bu həm də onların iqtisadiyyatı üçün bir təhlükə hesabı olunur. Yəni, ümumiyyətlə, Çinin istehsalda, iqtisadiyyatda payı çox sürətlə artır. Və artıq o dərəcəyəcən bu proseslər gəlib ki, Avropanın özündə, Avropa təşkilatları səviyyəsində Çinə qarşı addımların atılması, mallarla bağlı müəyyən çağırışlar və bəyanatlar verilir. Və bugün Çinin də əsas nəqliyyat marşrutu, dəhlizi bizim bu ərazilərdən, Orta Asiyadan, bu bölgədən keçir. Və bugün əsas plan və hədəf bu layihələrin gerçəkləşməsinin qarşısını həm də almaqdır. Və mən hesab edirəm, bu məsələyə yanaşanda biz Ermənistan faktorunu da nəzərə almalıyıq. Baxın, bax, bu bölgədə regional əməkdaşlığa baxanda, üç-üstə gəl, üç formatı, Türk dövlətləri, İqtisadi Əməkdaşlıq Təşkilatı, burada əsas tormozlayıcı və birgə əməkdaşlığa ən çox təhdid yaradan məhz Ermənistandır. Yəni, bugün Zəngəzir dəhlizinin açılmamasına nə üçün Ermənistan imkan vermir? Bu da əslində bir çox mətləbləri ortaya qoyur. Və bütün bunların fonunda təhdidlər var. Bu nəqliyyat dəhlizlərinin qarşısının alınması cəhdləri var. Bu dövlətlər arasında münaqişələrin yaradılması cəhdlər var. Ona görə də bu baxımdan strateji sənədin olması, gələcəklə bağlı vizyonun olması çox önəmlidir. Çünki getdikcə
Bu bölgədə ümumiyyətlə şərqlə qərb arasında bu həmişə olub və getdikcə bu böhran daha da dərinləşir. Ona görə də bizim strateji baxışlarımız olmalıdır ki, birinci, iki tərəfli formatda dövlətlərin əlaqələri yaxşı olmalıdır. Yəni, bugün Azərbaycan bunu etdi və bugün biz çox uğurla etdi. Yəni, mən əslində düşündüm ki, bizim bu son bir ildə, iki ildə Azərbaycan çox böyük bir məsafə qət etdi və biz bütün məqsədlərimizə nail olduq. Əslində, o bəzi gərginliklərin əsas hədəfi və məqsədi Azərbaycanın istəyinə nail olmasıdır. Biz o istəklərimizə nail olduq və bugün bu münasibətləri inkişaf etdir. Ona görə, birinci, əvvəllə də qeyd etdiyimiz kimi təhlükəsizlik məsələləri, ikinci, ölkələr arasında əməkdaşlığın daha da gücləndirilməsi və bəyək qeyd olunda əslində bu qədər potensialla ticarət dövriyyəsi, iqtisadi əməkdaşlıq çox aşağı səviyyədədir. Yəni, biz bunu daha da gücləndirmək, eyni zamanda dəhlizlərin üzərində işlərin güclənməsi, mən bayaq bunu təsadüfü qeyd etmədim. O G20-nin sammitində Hindistan bugün bu nəqliyyat dəhlizlərinə alternativ dəhlizlərin yaradılması və bizim təklif etdiyimiz dəhlizlərin, xüsusilə də burada Çin əsas hədəfdir, qarşısının alınması kimi bir plan və məqsədlərdir var. Ona görə o mənada bu görüşün keçirilməsi və cənab prezidentin əslində oradakı çıxışı da, yəni Azərbaycan bugün bu təşkilatla sıx əməkdaşlıq edir, bugün bizim çox geniş imkanlarımız var və bu istiqamətdə biz gələcəyə baxmağı bacarmalıyıq, təhdidləri görməliyik, təhlükələri görməliyik, onları aradan qaldırmalıyıq. Çünki düşünürəm ki, növbəti planlardan biri o ola bilər ki, bu region dövlətləri arasında qarşı durma yaradılsın. Yəni, biz bunu görmüşük. Bir de üzüldürəm, Ceyhim əlim, çox üzüldürəm sizdən. Yəni, geosiyasi aləmdə çox tez-tez dəyişikliklər baş verir. Məsəl üçün, uzun müddət idi Pakistan Amerikanın çox yaxın etibarlı tərəfdaşıydı. Amma bugünləri kimlə dostluq edir? Çinlə. Yəni, Pakistanla bağlı artıq Amerikanın münasibəti dəyişilir. Və kim ki, Çinə yaxın durursa, Amerika çox əcaib bir... Mən sizə bir şey deyim, bəyək mən istədim bu məsələyə toxunam. Mən düşünürəm ki, artıq proseslər ona gedir ki, dövlətlərin çoxu anlayır ki, gələcək Çinindir. Yəni, bu biraz ola bilər kimlərsə tərəfindən o qədər ciddi qəbul edilməsin. Amerikanı çox narahat edir. Əlbəttə ki, bugün əslində Çin super gücə çevrilmək üçün bütün potensialını ortaya qoyub. Və təsadüfən deyil ki, artıq hava daşıyan gəmilərini qurub və o artıq Amerikanın həmişə sahibli etdiyi ərazilərə su hövzələrinə gəlib çatır. Yəni, onu göstərir ki, mən artıq əgər mənim gəmilərim buradan keçəcəksə, mən onları müşahidə edəcəm. Əslində, Amerikanın da bu qədər təşviş içində olmasının, yəni, baxın, bunun çox ciddi səbəbləri var. Yəni, hərbi potensialin güclənir. Texnoloji sahədə bugün Çinin şirkətləri sürətlə gedir. Çin təyyarə istehsalında, hərbi avadanlıq və s. Və Çin həm də iqtisadi potensialda. Baxın, Çin bugün dünyanın ayrı-ayrı yerlərində limanları alır. Böyük potensial qorortu. Bugün Çin, siz indi Pakistanı deyirsiniz, Amerikanın sırf işlədiyi ölkə olan Səudiyə ilə Çin, İranı barışdırdı. Barışdırdı, bəli. Yəni, bu əslində çox özü də böyük bir göstəricidir. Yəni, böyük bir faktor. Mən də bir nümunənə əlavə edeyim. Yadınıza gəlirsə, Trump dövründə Xi Jinping İtaliyaya rəsmi səfər etdi. O çox, həm də işgüzar səfər idi. Çünki onunla bir təyrayanın gövdəsində 500-ə yaxın biznesmen gedirdi. Və onlar iki İtaliyanın limanını Aralıq dənizində 25 illik, ən azı 25 illik icarə məsələsini həll etdilər. Amma indiki İtalyan hökuməti artıq o sazişi geri çağırır. Yəni, biz görürük ki, burada Vaşinqtonun artıq Romaya, rəsmi Romaya təzyiqi var və ona görə də bu indiki xanın başnazir Meloni. O artıq deyir ki, yox, biz o sazişdən imtina edirik. Olacaq və bir də yeri gəlmişkən mən bir məsələni də deyim. Yəni, bugün regionumuzda ən kövrək bölgələrdən biri Orta Asiyadır. Orta Asiya. Yəni, o, bəzən o dövlətlər arasında münasibətlərdə gərginliyin yaradılması, münaqişələrin olması istiqamətində də biz hansı ki onun müəyyən təzahürlərini gördük. O anlamda, yəni Pakistan-İran arasında qarşı durma yaratmaq,
Daki orta seri sıxalar arasında. Biz yani, bunun üçün müəyyən addımların atılma və cəhdləri olacaq. Və ya belə deyək də, biz tarixdə onu da görmüşük. Düzdündə onun qarşısı alınıb, amma dini ekstremizm amilindən də bəzən çox məharətlə istifadə eləmək cəhdlər var. Ona görə bu dövlətlərin, yəni misal üçün Pakistanda tez-tez müxtəlif hadisələrin olması, ona görə bu dövlətlərin bu birgə əməkdaşlığı, birgə proseslərdə iştirakı və hesab edirəm ki, Azərbaycanın da bu prosesdə kifayət qədər təcrübəli olması bu özünü orta seriskalarında da göstərir. Çünki onlar da cənab nümunə göstərdik. Yəni cənab prezidentlə məsləhətləşirlər, yəni qarşılıqlı səfərlər, Azərbaycan öz rolunu oynayır, Türkiyə öz rolunu oynayır və biz növbəti illərdə bu proseslərə hazır olmalıyıq. Yəni indi bir kəmər, bir yol, indi digər layihələr, yəni bunlar qərb tərəfindən bugün oturub onlar strategiya fikirləşirlər ki, necə qarşısını. Əlbəttə. Ona görə də burada birgə əməkdaşlıq xüsusi əhəmiyyət daşıyır. Eyni zamanda gələcəyə vizyonun olması da ən önəmli məsələlərdən biridir. Əlbəttə, indi açıq şəkildə, legal tərzdə cızılan ssenarilər, qurucu ssenarilərdir. Biz görürük ki, dövlətlərin çox üzvü bağlılığı var bir-birinə. Sonra onlar həqiqətən də çalışırlar ki, xalqların rifahını artırmaqdan ötürü. İş yerlərinin yaradılması uğrunda, sonra sabitliyin dərinləşməsi uğrunda bunlar həmahəng çalışmalıdırlar və çox cazibəli layihələri araya gətirirlər. Amma o bağlı mərkəzlər isə məxfi tərzdə alternativ ssenariyə cızırlar ki, siz demişkən, dövlətləri bir-birinə toqquşdursunlar, aramsızlıq yaratsınlar, sonra qaynar nöqtələrin sayı artsın, boz zonalar qüvvəsini saxlasın və bununla da o dövlətlərin, birliklərin inkişafını dayandırsınlar. Amma burada Ramil müəllim, mənə elə gəlir ki, bax, əlbəttə ki, o cazibəli layihələr həmişə diqqət çəkir və onlara maraq artır getdikcə, ekspertlər proseslərə qatılırlar ki, onlar öz hesablamalarını versinlər və s. İnvestisiya və texnoloji təminat, bax, burada taliyyə yüklü məsələyə çevrilir. Bəllidir ki, qərb qütbü bu istiqamətdə həm təminatlıdır, həm rezervləri çoxdur, yəni ehtiyatları var və s. Amma bizim bu dövlətlərin də gərək, bax, bu zəmində qarşılıqlı əməkdaşlığı olsun ki, həm, belə deyək, mühəndis ideyaları tez-tez araya gəlsin, texnoloji tapıntılar tez-tez istifadəyə verilsin və texnoloji baxımdan və bu rəqabətdə də biz geriləməyək. Çünki bunun, o boşluğu biz bu istiqamətdə doldura bilməsək, problemlərimiz çox olacaq və həm də rəqiblərin işini biz asanlaşdırmış olacaq. Şübhəsiz. Əlbəttə, Tövmən, burada siz az öncə vurguladınız 2025-ci il strateji baxış bucağı ilə bağlı. Mən əlavə bir şey də ora etmək istəyirəm. Bu da Astana zirvəsində də Türk Dövlətləri Təşkilatının 2040-cı il vizyonu, strateji vizyonu qəbul olunub və içəriyinə baxdığımızda bu, bir çox məsələlərdə bir-birlərinə həmahənglik olduğunu biz görə bilirik və bu da çox vacibdir. Niyə? Çünki bu, dediyim kimi, ölkələrin əksəriyyəti eyni zamanda hər iki təşkilatda da mövcuddurlar və bu baxımdan da az öncə dediyiniz investisiya layihələrinin maliyyələşdirilməsi, eyni zamanda texnoloji cəhətdən daha yüksək səviyyə sahib olan mühəndis sisteminin formalaşdırılması və bunun üçün lazım olan bütün proseslərdə bir növ sinerji formalaşdırılması, sinerjinin yaradılması bu üzv ölkələr arasındakı əlaqələrin nə dərəcədə effektiv olmasından da çox asılıdır. Və bu baxımdan da həm ticarət dövriyyəsinin həcminin artırılmasının vacibliyini vurgulanmaqda olan Türkiyə Prezidenti Cənab Rəcəb Tayyip Erdoğan, həm dəyərli Prezidentimiz, Cənab Prezidentimiz İlham Əliyevin bilavasitə alternativ enerji, təmiz enerji və eyni zamanda digər bu istiqamətdə İqtisadi Əməkdaşlıq Təşkilatının potensialının güclənməsinin nə dərəcədə vacib olduğu ilə bağlı vermiş olduğu mesajlar bir daha da sizin dediyiniz kimi ona dəlalət edir ki, bu istiqamətdə əgər üzv ölkələr ətrafdan bu ölkələr arasındakı münasibətlərin pozulmasına və münasibətlərin gərginləşməsinə səbəbiyyət verən amilləri özlərindən nə dərəcədə uzaqlaşdıra bilərlərsə, o dərəcədə sizin vurgulamış olduğunuz investisiya və digər bu proseslərlə bağlı sürətli yaxınlaşmanın biz şahidi ola bilərik. Niyə? Çünki xaricdən gələn təzyiq və təsir amilləri bu bölgə ölkələr arasındakı münasibətlərin gərginləşməsinə yönəlib.
Niye? Çünkü kabul etmek lazım. Ben bunu her zaman demişim. Bu gizli bir şey değil. Bütün ülkelerin öz maraqları vardır. Ve öz maraqları istiqamətində de öz siyasi ve iqtisadi rıçaklarını işe salırlar. Bu bakımdan az önce benim değerli buradaki əmkarımız dostumuzun da qeyd etdiyi kimi ki Brzezinski'nin de kitabındaki bu Avrasiya ve Mərkəzi Asiya aslında kalırsa Türkistan bölgesidir, bilirsiniz. O bölgeye kim hakimliği edecekse Avrasiyanın da yiyesi ve sahibi odur. Açar elinde saklı. Elbette. Ve bu bakımdan da baktığımız zaman sözün həqiqi mənasında siz görün. Demek İran ve Azerbaycan arasında münasibetlerin gerginleşmesi cihetleri. Bu fonda Pakistan ve İran arasında münasibetlerin gerginleşmesi cihetleri. Tacikistan ve Kırgızistan arasında. Eyni zamanda Kırgızistan ve Özbekistan arasında. Baxmayaraq ki, hamısı qonşu ve eyni köklere sahip olan ülkelerin əksəriyyəti biridir. Müxtəlif səbəblərdən. Sərhədlərin kəndin, nə bilim, burası oradan bu tərəfə keçib. Və yaxud da ki, su məsələsi ətrafında olan belə ziddiyyətlər. Digər başqa tərəfə keçib. Və bunun kimi bir çox bəhanələr gətirərək münasibətlər gərginləşdirməyə olan cəhdlər, İqtisadi Əməkdaşlıq Təşkilatının sizin az öncə vurğulamış olduğunuz o potensialının tam şəkildə həyata keçirilməsini əngəlləyən amillərdən biridir. Rəhmən, sizin sözünüzə qüvvət olaraq, bax, Avrasiya məkanında həqiqətən də biz bəzi mərkəzlərin fəallığını nədə gördük? Onlar sözdə terrorla mübarizəni elan edirdilər, bəli. Amma altdan-altdan terrora dəstək verirlər. Elə bizim bölgəmizi götürək. Ermənistanın əli ilə terrorun infrastrukturu yaradılmışdı Azərbaycanın işğal olmuş torpaqlarında. Və üzr istəyirəm sizdən, bax, prezidentimiz çıxışında bu məsələyə toxunub, yenə də siz, bax, gətirdiniz söhbətimizi elə bir məqama çatdırdınız ki... O nüansa gəlməyə çalışmaq. Gəlin prezidentin dediklərini biz eşidək bir daha, ya da salaq və sonra siz davam edirsiniz. Böyük məmuniyyətim. Bu ilin sentyabrın 19-20-sində keçirilmiş bir günlük antiterror əməliyyatı nəticəsində Azərbaycan Qarabağdakı qanunsuz separatçı rejimin mövcudluğuna son qoydu və özünün beynəlxalq səviyyədə tanınmış əraziləri üzərində suverenliyini tam bərpa etdi. Biz ərazi bütövlüyümüzü və suverenliyimizi güc yolu ilə beynəlxalq hüquqa və BMT nizamnaməsinə uyğun olaraq bərpa etmişik və bununla qürur duyuruq. Mən bu tarixi qələbə münasibəti ilə Azərbaycanı təbrik edən EKO-nun üz dövlətlərinə təşəkkürümü bildirirəm. Şuan mənim buyurun, davam etmək. Tamamlayayım. Demək, bir ən vacib fikirlərdən birisi. İran Prezidenti İbrahim Rəisi Azərbaycan uzun dövrdən sonra öz tarixi torpaqlarına sahibliyini bərpa etdi deməsi, bu öz-özlüyündə Azərbaycan və İran arasındakı münasibətlərin yeni bir mərhələyə qədəm qoyduğunun bir nümunəsidir. Cənab Prezidentin Qarabağımızla bağlı vermiş olduğu mesajlar, separatizmə qarşı Azərbaycanın bir mücadiləyə girişməsi və bundan zəfərlə çıxması, Xankəndinə, Xocalıya, Xocavəndə, Qarabağımızın bütün ərazilərinə Azərbaycan bayrağının sancılması və bu fonda sizin dediyiniz kimi, bölgədə separatizmi dəstəkləməklə bağlı ən zəif halqa kimdir? Ermənistan. Niyə? Çünki Ermənistan təəssüf ki, bu müstəqilliklər qazanıldıqdan sonra, sovetlər çöktükdən sonra ən çox forpost olmağa yönəlmiş və forpost olduq ölkədir. Bu baxımdan da Ermənistanı separatizm üçün də istifadə edirlər, revanşist güclər kimi istifadə edirlər, Azərbaycana qarşı bölgəyə qarşı da istifadə edirlər. Bu bir. Və bir də bir şeyi bir ziyyatdan çıxartmayaq. İqtisadi Əməkdaşlıq Təşkilatının zirvəsi ilə təxminən ilə eyni dövrdə G7 sammiti keçirildi. Xarici İşlər Nazirlərinin Yaponiyadakı toplantısı. Yer gəlmişkən orada Azərbaycan Ermənistan münasibətlərinə toxunublar. Çox vacib 3 faktor var idi orada. Bunun biri Ukrayna münaqişəsidir, biri Qazza-İsrail münaqişəsidir, biri də Ermənistan-Azərbaycan. Demək ki, G7, yəni dünyanın bugün əslində qalsa idarə edilməsində mühüm rol oynayan G7 ölkələri bugün dünyadakı mühüm 3 faktoru əsas prioritet kimi götürürlərsə, bunun birisi bizim bölgədir. Cənubi Qafqazdır. Və bu baxımdan da vurguladığımız bütün məsələlər üzərində ki, biz abiyaqdan bunun üzərində danışırıq ki, nə dərəcədə əsas, belə desək, təsir dairələri mövcuddur. Bunu biz buradakı şeylərdə də görə bilərik. Ona görə də Azərbaycan öz iradəsini ortaya qoyaraq, bölgədəki körpü rolunu oynayaraq və ən mühüm faktorlardan birisi liderlik faktorudur. Baxın, Pakistanda gələn, gedən bilinmir necədir vəziyyət.
baş nazir birini çıxardılar, birini qoydular. İranda o cümlədən müxtəlif proseslər baş verdi və ona görə Azərbaycan-İran münasibətləri gərginləşdi. Niyə Azərbaycan stabilliyini qoruyur? Çünki Azərbaycanın güclü lideri var. Azərbaycanın güclü idarə etmə qabiliyyətinə sahib olan müdürlük dövlət lideri, xadimi var, müdürlük sərkərdəsi var, o da cənab prezident İlham Əliyevdir. Ona görə də əminəm ki, o proseslərin yekun nəticəsi olaraq biz bölgədə sabitliyin və iri miqyaslı adını çəkmiş olduğumuz bütün layihələrin həyata keçirilməsinin də canlı şahidləri yaxın gələcəkdə olacaq. Sağlıq olsun. Və Sarım müəllim, sonda qısaca zəhmət olmasa, bu 2025-ə strateji baxış kontekstində nəqliyyat kommunikasiya sisteminin gələcəyi necə o təsəvvür edirsə o prosesi? Hörmətli Ramil müəllimin də məndən öncə qeyd etdiyi kimi, lider amili çox önəmli bir faktordur. Siz xatırlayırsınız, cənab prezident 44 günlük müharibədən qısa bir müddət sonra İran sərhədinə baxıb, dedi, qardaş sərhədi. Məhz cənab prezidentin siyasi uzaq görənliyi idi ki, Ermənistan zənn edirdi ki, o tranzit ölkə kimi əvəz olunmaz ölkədir. Məhz bizim İranla mehriban qonşuluq siyasətimiz imkan verdi ki, Ağbənddən Zəngəzurdan yan kesməklə həmin o orta dəhlizin reallaşması baş versin və təbii ki 2025-ci ilə biz nəzər getirdikdə təbii ki Azərbaycan təkcə şərq-qərb deyil, şimal-cənub dəhlizinin də inteqrasiya etdiyi bir ölkədir və bu istiqamətdə Azərbaycanın cənab prezidentin rəhbərliyi altında logistik imkanları gündən günə artırılır, inkişaf etdirilir, dəmir yolları yenilənir, dəniz daşımalarının imkanları artırılır. Təbii ki, burada da əlbəttə ki, məndən öncə də natiqlərin də qeyd etdiyi kimi lider faktoru çox önəmli rol oynayır. Bəli, təsadüfdən deyil ki, dövlət başçısının çox böyük diqqəti var. Bizim yolların, kommunikasiyaların, fəaliyyətdə olan və tikilən xətlərin hamısının keyfiyyətində böyük diqqət yetirilir və onun diqqətindədir, daha doğrusu çox böyük proseslər gedir və biz inşa etməklə, mən deyərdim ki, missiyamız bitmir. Faktiki olaraq onların təhlükəsizliyinin təminatı və gələcəklə bağlı, ümumiyyətlə bu stabilliyin qorunması özü özlüyündə həm milli zəmində olan əsas məsələdir, həm də bu əməkdaşlıq platformalarında birgə müzakirə olunan və qərarlarla təmin olunan məqamdır. Çox sağ olun, hörmətli bizim qonaqlarımız, maraqlı yanaşmalarınıza görə, diqqətinizə görə və proqramımızdakı iştirakınıza görə. Təbii ki, bu proseslərin hamısının çox böyük belə deyək, potensialı var, həm diskussiya potensialı var, həm də gələcək üçün bu çox gözəl bir mövzulardır. Çünki onlar bilavasitə insanların taleyinə, bugün yaşayan bizim nəsillərin maraqlarına toxunan məsələlərdir və ona görə də biz vaxtaşırı bu mövzulara bir də qayıdacaq. Hörmətli tamaşaçılar, çox sağ olun proqramımıza diqqət yetirdiyinizə görə. Salamat qalın, efirlərdə görüşənədək.